Ümid həkim, son günlər sizdə müşahidə edir. Siz koronavirusa yoluxma ilə bağlı faktların belə deyək, tempində artım müşahidə olunur. Üstəgəl meymun çiçəyi ilə bağlı Dünya Səhiyyə Təşkilatından bundan əvvəl fövqəladə hal elan edildi. Bugün ortaya çıxan informasiya bundan ibarətdir ki, Avropada meymun çiçəyindən ölüm faktı var və təklif edərdim koronavirusundan başlayaq, daha sonra isə meymun çiçəyi ilə bağlı bir sıra fikirləriniz təbii ki bizim üçün maraqlıdır. Koronavirus fonunda bu artımlar bizə nə deməyə əsas verir? Özdə irəlidən soyuq aylar gəlir, sizlə bu məsələni dəfələrlə müzakirələmişik. Vaksinasiya məsələsi gələcək. Ola bilərmi ki, yeni booster doza, yaxud da 4-cü vaksinasiya dalğası kimi bir tədbir təşkil olunsun və yaxud da məhdudiyyətlərlə bağlansa fikirlər ola bilərmi? Buyurun, söz sizdədir. Siz doğru vurguladınız. Biz uzun zamandır sizinlə efirlərdə bunu müzakirə edirik. Hətta 2 ildən çoxdur və pandemiyanın başlanğıcında tez-tez sual verirdiniz ki, siz həmkarlarınız pandemiya nə qədər davam edə bilər? Biz də ortalama elmi araşdırma mərkəzlərinin araşdırma nəticələrini sizlə paylaşırdıq ki, bu təqribən 5 ilə qədər davam edə bilərdi. Arada bir 3-4 aylıq boş bir zaman oldu və həmin zaman çərçivəsində koronavirusa yoluxmaların sayında biz enmə müşahidə elədik və bu insanları müəyyən qədər arxayınlaşdırdı. Hətta booster dozasını almayanlar booster dozasını almadılar və s. və ilə axır maska məhdudiyyəti tamamilə aradan qalxdı dünyanın bir sıra ölkələrində, o cümlədən Azərbaycanda və bu insanlarda bir arxayınlıq yaratdı. Amma insanlar bir şey yadından çıxardırdılar ki, dünyada 7,7 milyard təqribən insan yaşayır və bu insanların siz bugün qeyd elədiniz, heç 600 milyonu COVID-ə rəsmi olaraq yoluxmayıb. Deməli, yoluxma heç 10% deyil. Və dünyada 2 doza peyvəndlənmə faizinə baxsaq, biz görərik ki, bu 62-63%-dir. Yəni, dolayısıyla heç dünyada biz 80-85% insanı peyvəndləyə bilməmişik, heç 10%-də insan bu virusdan tanış olmayıb. Deməli, bu virus hələ öz işini görməkdə davam edəcək və bu proses növbəti illərdə də bizim gözlədiyimiz qədəri ilə və araşdırma mərkəzlərinin bizə dediyi məlumatlara əsasən onu deyə bilər ki, daha bir 2-3 ilimizi ala bilər. Və ona görə də pandemiya fonunda koronavirusa yoluxmanın yeni dalğalarını, yeni ştamları və yeni mutasiyaları biz görəcəyik. Bir məsələni qeyd etmək lazımdır, bu fikir biraz skeptik fikirdir. Biz peyvəndlənmə fonunda pandemiyanın müddətini uzaldırıq, amma onun kəskinliyini aşağı salırıq. Çünki əgər biz peyvəndlənmə eləməsəydik, insanlar hamı tez bir zamanda yoluxardı və tez bir zamanda kütləvi ölümlər baş verərdi və pandemiya tez bir zamanda öz tezliyini, öz kəskinliyini aşağı salardı. Amma biz peyvəndlənmə fonunda, insanların həyat keyfiyyətini artırma fonunda və kəskin yoluxmaları, xəstəxanaya yerləşdirmə hallarının qarşısını alma fonunda pandemiyanın müddətini bu mənada uzadırıq. Ona görə də yəni pandemiyanın növbəti gedişatında, növbəti mərhələlərində təbii ki də ortalama hər 6 ayda bir doza peyvəndin alınması gözlənləndi və məntiq uyğundur. Və mən keçən verilişdə də sizdə bunu qeyd elədim ki, bu peyvənd ilk peyvənd deyil ki, bundan bir neçə doza vurulur. Yəni, dünyada belə peyvəndlər mövcuddur. Misal üçün, uşaq serebral ifridinə, uşaq ifridinə qarşı olan peyvəndlərdir. Hepatit B peyvəndidir, 3 doza vurulur. Məsələn, qripə qarşı peyvənddir. Hər sezon vurulduğuna görə, biz nəzər alsaq ki, bir insan 18 yaşında peyvəndlənməyə başlasa, 78 yaşına kimi 60 dəfə bu peyvənddən ala bilər. Yəni, bu təkcə ilk peyvənd deyil ki, COVID peyvəndi bundan ildə bir neçə dəfə vurula bilər. Və 4-cü doza, 5-ci doza məsələsi artıq Avropada gündəmdədir. Avropada 4-5 doza peyvəndlər vurulur. Əsasən, yaşlı insanlara və yanaşı xəstəlikləri olan insanlara bu peyvənd dozalarının artırılması, yəni hər 6 aydan, 4-6 aydan bir bu peyvənd dozalarının, əlavə dozalarının vurulması gündəmdədir hal-hazırda. Bir məsələ də bizim üçün maraqlıdır, meymun çiçəyi ilə bağlı. Qısa olaraq, Avropada meymun çiçəyindən ölüm faktı aşkarlanıb. Bu bizə nə deməyə əsas verir və risklər nələrdən ibarətdir? Əlbəttə ki, meymun çiçəyi kimlər arasında çox yayılır. Biz bunu sizinlə müzakirə eləmişik dəfələrlə və biz ən çox kimlər arasında yayılır və biz bunu bilirik. Sadəcə diskriminasiya olmasın deyə və biz insanları hər hansı qruplara ayırmırıq. Bu baxımdan da ilk ən çox yoluxma mənbəyi İspaniyadaydı. Ona görə də ölüm ilk dəfə İspaniyada müşahidə olundu və bu bizi heç təəccübləndirmədi. Çünki artıq ora meymun çiçəyi virusu gündəmə gələndən bəri ora bir ocaq sayılırdı və həmin ocaqda bir ölümün olması heç təsadüfi deyil və hal-hazırda mən
bugün ve dünen internette biraz araştırdım ve o ölenin hansı hastalıkları var, yanaşı olarak ne hastalıkları var, bu barada bir məlumat elde edebilmedim. Çok güman ki həmin insanın diğer immun sisteminde problemler olduğuna göre ölüm hadisesi müşahidə olunub. Çünkü immun çiçeği koronavirusla müqayisədə o kadar da öldürücü değil.